Azərbaycan birbaşa xarici investisiyaların təşviqi ilə bağlı yeni strategiya hazırlayır. Bu barədə Aspromo'nun rəhbəri vəzifəsini icra edən Yusif Abdullayev bildirib. Beynəlxalq Maliyyə Korporasiyası ilə birgə hazırlanan strategiyada investorlara xüsusi fərdi xidmətlərin göstərilməsi nəzərdə tutulur. İxracın təşviqindən danışan Yusif Abdullayevin sözlərinə görə, 2020-ci ildə 97 sahibkarlıq subyektinə 9,6 milyon manatdan çox ixrac təşviqi ödənilib. Made in Azərbaycan brendinin təşviqi istiqamətində önəmli mexanizmlərdən olan ixrac təşviqinin geri ödənilməsi mexanizminin tətbiqi dekabrın 31-dən başa çatdırılıb. İndiyədək Azərbaycan şirkətlərinin xarici ölkələrə 33 ixrac missiyası təşkil olunub. Məhsullarımız 30-dan artıq beynəlxalq sərgidə vahid ölkə stendində təqdim edilib.